Allah torun özü düz sözlü kavamdır. Dedi ya praşütü be huduş, kızımın köllü seni tutup. Gel onu al, şehri 50-50'ye işledek. Ama vatanın yolunu unut. Sobada bak ha, dedim yok. Kızım da olardı 19-20 yaşı, molletka da. Birinci keçiden sonra kızma kaydı ki huduş. Son 30 ilde Qafqazdan seni kimi qaryaçı krov kişi nə gəlib, nə də mən rast gəlmişəm. Dedi, atam, anam sənə qurban. Gəl, qal, məni xoşbəxt elə, mamurat ver. Dedim, qızıl da olsa bülbülə, zindandı qafəs. Və minə ponili də, dədənin narod xaraşo, vətən xaraşo.